Salam. Sizcə indiki zamanda qadın olmaq asandır yoxsa kişi? Qadın olmaq asandır yoxsa kişi? Qadın. Niyə elə düşünürsünüz? Qadınlarda sadəlik çoxdur. Yəni bu cəhətdən yəni asandır da. Heç bir çətin deyil məncə. Asandır. Normal da yəni. Sağ ol. Sağ ol. Əslində belə baxanda kişi olmaq daha çətindir. Daha kişinin üstünə daha çox şey düşürək ona görə. Qadın olmaq da yəni qadın da tərbiyə verir. Hərənin öz çətinliyi var. Hərəsinin öz çətinliyi var məncə indi. Onlar hərəsinin öz çətinliyindən biraz qısa-qısa bizə deyəsiz. Nə kimi çətinlik var sizcə? Kişi olmaqda nə? Bilmirəm indi. Kişi olmaqda nə kimi çətinlik var? Kişi olmaq çətinliyində ailə saxlayırsan indi. Belədir ki, indiki zamanda qadın olmaq çətindir, yoxsa kişi olmaq çətindir. Hazırda mən sualı yanımda olan insanlara başa salmağa çalışacağım. Salam. Vəl-islam. Azərbaycanca bilirsiniz. No speak Arab, English. Arabi, Urdu, little English. Sualımız belədir ki, sizcə indiki zamanda qadın olmaq, qadın. No, speak Urdu. Sağ olun. Başa düşmədilər, başa sala bilmədim, gedə bilərim. Qadın olmaq. Niyə elə düşünürsünüz? Çünki hər iş qadının üstündədir. Uşaq, ev, iş, hər şey.